Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən Salyan rayon mərkəzi xəstəxanasının doğum evi və uşaq xəstəxanasında əsaslı təmir işlərinə başlanılıb. 3 mərtəbəli doğum evində ilk dəfə olaraq 2 lift, mərkəzləşdirilmiş oksigen sistemi quraşdırılacaq. Bundan başqa əməliyyat və doğuş otaqlarının sayı artırılacaq. Müasir laboratoriyalar yaradılacaq, güvəzlər qurulacaq. 2 mərtəbəli uşaq xəstəxanasında ilk dəfə olaraq lift quraşdırılacaq. Bütün binalarda havalandırma, elektrik, istilik, su, drenaj sistemləri tamamilə yeniləcək. Xəstəxananın həyətində isə nəzarət buraxılış məntəqəsi, avtodayanacaq, yaşıllıq zonası, ana-bala parkı olacaq. 1984-cü ildə inşa edilən binaların bünövrəsi möhkəmləndiriləcək. Elektrik, suyun fasiləsiz verilməsi üçün generator, 2 ədəd 400 kilovoltluq transformator, 300 kubluq içməli su təminatı, qazanxana, yanğından mühafizə sistemi də qurulacaq. Doğum evi və uşaq xəstəxanasının binalarından başqa Hiyena və Epidemiologiya Mərkəzinin binasında da təmir işləri davam edir. İnsanların sağlamlığının qorunması sayəsində atılan ən böyük addımlardan biridir. Bugün biz Salyan səhiyyəsinin işçiləri olaraq Salyan rayon Mərkəzi Xəstəxanasının əməkdaşları adından, Salyan cəmaatı adından Cənab Prezidentə öz minnətdarlığımızı bildiririk. Səhiyyə, tibb işçiləri və insanların sağlamlığı həmişə Cənab İlham Əliyevin diqqət mərkəzində olmuşdur.